Sabirabad rayon sakinleri Fariz Babayev və Qüdrət Məmmədzadə uzun müddətdir yaranan vəziyyətlə bağlı kanalımıza müraciət ediblər. Belə ki, vətəndaşlar vətən müharibəsinin qaziləridir. Onlar müharibənin ilk günlərindən döyüşlərə qatılıb. Qazilər Füzuli, Zəngilan, Qubadlı, Xocavənd istiqamətlərində gedən döyüşlərdə vuruşub və bədən xəsarətləri alıb. Müharibə iştirakçıları deyir ki, döyüşdə iştirak etməyimizə baxmayaraq, nə bizim səhhətimizdə maraqlanan var, nə də döyüş medallarımız verilib. Qazilər bildirir ki, uzun müddətdir işsizliklə bağlı adiyyətə qurumlara, icra hakimiyyətinə və məşğulluq dairəsinə müraciət edirik, heç bir nəticəsi yoxdur. Canlarını vətən yolunda fəda edən, düşmənə qan uduran qazilər ölkə başçısından və xeyirxah insanlardan kömək istəyir. Daha ətraflı elə qazilərimizin dilindən eşidək. Mənim babaya Fariz Baxşoğlu, 1996 təvəllüd, az təminatlı ailəyəm, körpə uşağından 2000-ci il sentyabrın 27-si çağırış oldu, səhər üçün getmişəm, 28-i hərbi hissədə olmuşam. İkinci dərəcəli yanıq, yəni üzüm yanıb, yer almışam. Füzuli istiqamətində girmişəm, daha ki, Zəngilan, Qubadlı, çox bölgələrdə olmuşam. Amma hərbi biletimə götürüb yazıblar müdafiə, mühafizə. Deyirlər, bir problem yoxdur ona. Amma ki, mən oralı döyüşdə olmuşam. Gəlmişik oradan, sənədlərimizi düzələ bilmirik oradan. Yaxınlaşırıq ki, işinə təminləsinlər bizi. Kim nəsə pul istəmirik, kim nəsə artıq əsikin nəsə demirik. Sadəcə olaraq deyirik, işinə təminləsinlər. Deyirlər, gedin, gələrsiniz filan günü, gedirik filan günü. Və axır-axırda dedilər ki, heyvanlara yazılmışsınız, dedik hə. Dedi, işinə təminləsiniz, heyvanlardan yerə imtina edirsiniz. Dedi, eləmədik bizdə. Ki, gözləyək də görək nə olur. Özüm bir uşağım var, körpə uşağım. Evimdə qaz yanmır. Qazımın borcu var, başlayıra da bilmir. Özüm ofisiant işləyirəm, bir gün toy olur, beş gün olur. Ancaq özümüzü dolandıra bilmirəm. Xahiş edirəm. Vəzifəli şəxslərdən xahiş edirəm, bunu görən insanlardan ki, köməkli eləsinlər. Biz durub niyyətimiz durur burada, kim nəsə istəmirik. Sadəcə olaraq öz haqqımızı tələb edirik. Çox bölgədə olmuşam, amma heç medal da almamışam elə. Dünən getmişdim Sabirabad rayon bankomatına, dedilər ki, zəfər günündən sonra yaxınlaşarsınız, yenə də baxarım. 4-dən medal düşür. Amma elə heç birini almamışam. Yaralandım orada, üzüm yandı. Saatlı mərkəzi xəstəxanasında 5 gün yatmışam. Hər bir kağız çözüm də var. Üzümün yanıq şəkilləri də var. Lazım olan yerə lazım olanı göstərərik. Onun sığortası almalıydım, ala bilmədim. Form 11 istədilər, getdim papalinə, dedilər, düz vermirlər kağızları. Qayıtdım, gəldim, təzədən kağız çözü aldım buradan, yenə də getdim, dedilər, düz vermirlər kağızları. Ged, imkanım olmadı, gedə bilmədim. O da qaldı. Kimə dedim, heç kim yəni, maraqlanmadı, üstünə düşmədi. Biz kimsin gedmişik ki, özümüz üçün. Yəni, çağırış olub, baş üstə gedmişik. Qaçmamışıq ki, gizləməmişik ki. Para lazım olub, para təyin edilib gedmişik. Qarda yatmışıq, suyun içində qalmışıq. Heç kimə bir şikayət eləməmişik. Amma bugünkü gündə bir məcburiyyət qarşısında qalıb bir şeylər edirik. Mən xahiş edirəm ki, ölkə başçısından və o xanımından ən azından bizi bir işlə təmin etsinlər. Çünki dolaşacağımız çox zəifdir. Sabirabad rayon icra başçısından və məşğulluq idarəsindən bütün vəzifəli şəxslərdən xahiş edirik. Ən azından bizi bir işlə təmin edin ki, özümüzü, ailəmizi dolandıra bilək. Məmmədzadə Qüdrət Qasımoğlu, Sabirabad rayon Səmədovun küçəsi ev nömrə 30-da yaşayıram. 21 sentyabr 2020-ci ildə hərbi komissarlığa çağırdılar. Oradan bizi Beyləqan en salih hərbisiyə yönləndirdilər. Oradan döyüşlərdə iştirak eləmişik, Füzuli, Qubadlı, Zəngilan, Xocavənd istiqamətlərində iştirak eləmişik. Bir medal veriblər, obri medallar deyir, gəlmir, gedicələ salıblar. İşdən təmin eləmirlər, bizi heyvan darlığı adımıza yazdırmışıq, vermirlər. İşə yazdırılığı deyir, heyvan darlığıyla adını silinsin, sonra işə yaz. Nə heyvan verirlər, nə işini təmirlər. Sonra Prezident İlham Əliyevə xahiş edir, bizə köməkli göstərsin. Kasıb ailəyəm, evim yox, ev dikdirirəm, yarım çıx qalıb, imkanım çatmır. Sizəmə, ofisiant işləyirəm, mən də elə öz cib xərcliyimi çıxardıram, əlavə yəni bir qazanc olmur. Müraciət məşğulluq idarəsində demişik, deyib heyvandarlıqdan adı çıxart.
işe yazmadı. Demişəm, heyvanı versinler, ondan sonra işe yazılacağım. Yalan gelsin, qazilər deyir, verilib, parlayıb. Kısa bir zamanda veriləcək deyirlər. Yani, iki ayda davam edir, hələ ki bir şey yoxdur otağda. Yani, bizim işimizə baxan yoxdur, sənətlərimizə cüvəldən yoxdur. Hala sənət cüvəldirməyə gedirik, pul istəyirlər. Veterinarımızı vermirlər, kartımızı vermirlər. İcra hakimiyyətinə müraciət eləmişik. 15 manat pul istəyir, bir illik mənə veteran kağızı verir, kartiska. İldə 15 manat. Yəni mən pul verib sənət düzəltdirməkdən gelib pul verib pensiya düzəltdirdim. Heç müharibə zada gelməzdim. Mən gelib iştirak eləmişik, qədrimizi bilmirlər. Gecələyə qoyurlar bizi. Kimə də deyirsən, baxmır, hamı deyir, bir-birini üstə göndərir. Başımızı alladırlar, yuvadırlar bizi. Sənət Prezident İlham Əliyev, onun xanımı, birinci xanımı Mehriban Əliyevə müraciət edirik, xahiş edirik. Bizə bir köməkliyi göstərsinlər. Yaşar Fonduna da xahiş edirik, bizə bir köməkliyi göstərsinlər. Biz işlərini təmin edirsinlər, sənətlərimizi versinlər, veteranlığımızı, kartımızı.